Sentyabrın 29-unda Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsi tərəfindən Azərbaycan Respublikasında akredit olunmuş xarici hərbi ateşələrə və beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndələrinə cəbhədəki vəziyyət barədə məlumat verilib. Müdafiə Nazirliyindən verilən məlumata görə tədbir iştirakçılarına Azərbaycanın haqlı mövqeyi bir daha çatdırılıb. Verməni tərəfindən fərqli olaraq, qoşunlarımızın düşmənin sadəcə hərbi qüvvəsini və obyektlərini hədəf aldığı bir daha vurgulanıb. Əlavə olaraq, Azərbaycan ordusunun həyata keçirdiyi əməliyyatların beynəlxalq hüququn prinsipləri və müharibə qanunları çərçivəsində aparıldığı xüsusilə qeyd edilmiş və qonaqları maraqlandıran suallara cavab verilib.